Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər, dəyərli coğrafiya sevərlər. Bu gün sizlərlə litosfer tavaları mövzusuna baxacağıq bir yerdə inşallah. Birinci növbədə litosfer tavalarının əgər keçmiş isə, təbii ki, yerin daxili quruluşunu keçmiş sayılır. Amma qısa bir xatırlatma etmək istəyirəm sizlər üçün. Yerin daxili quruluşu 3 qatdan ibarətdir, hansı ki, mərkəzdə nüvə yerləşir. Onu əhatə eləyir mantia və ən üst qatda isə yer qabağı. Mantia özü iki hissəyə bölünür, alt və üst mantia. Və bu yer qabığı isə üç hissədən ibarət olur. Deməli, çökmə, qranit və bazalt. Bu, bəzi ərazilərdə qranit olmur. Buna biz materik tipli yer qabığı deyirik. Qranit olan ərazilər materik tipli yer qabığı. Əgər qranit qatı yoxdursa, bu isə adlanır okean tipli yer qabığı. İndi baxaq, biz dedik ki, materik tipli və okean tipli yer qabığının fərqi yoxdur. Yer qabığı ilə birlikdə üst mantiyanı da deyiriksə, artıq bu ərazi adlanır litosfer. Demək, yer qabığı və üst mantiya birlikdə yaradır litosferi. Litosferin qalınlığı 50-200 kilometr arasında dəyişir. Amma bu təbəqə, yəni litosfer adlandırdığımız bu hissə bütöv şəkildə deyil. Litosfer tavalar adlanan ayrı-ayrı hissələrdən ibarət. Yəni, bir-biri ilə tektonik çatılar vasitəsilə ayrılan hissələrdən ibarətdir. Litosfer tavaları üst mantiyanın üst yumşaq hissəsi olan astenosfer üzərində hərəkət eləyir. Bu hərəkəti biz müasir dövrdə kosmosdan çəkilən şəkillər vasitəsilə və s. öyrənmişiksə, amma bunu ilk dəfə Alman alimi Alfred Wegener irəli sürmüşdü 1912-ci ildə. Sadəcə bəzi şeylər sübut edə bilmədi deyə bu nəzəriyyə itib batmışdı. Gəlin, görək litosfer tavalarını biz necə qruplaşdırırıq, nələr var, nələr yox. İlk növbədə litosfer tavaları əhatə etdiyi əraziyə görə, yəni böyük və kiçik olmağına görə iki qrupa bölünür. Var birinci böyük litosfer tavaları və var iki kiçik litosfer tavalar. Böyük litosfer tavalar hansılardır? Avrasiya, daha sonra Şimal Amerika. İndi bunlara biz ərazi xəritədə də baxacağıq. Cənub Amerika litosfer tavası, Afrika, Hind, Avustraliya litosfer tavası var. Daha sonra Antarktida litosfer tavası var və son olaraq isə Sakit Okean litosfer tavası var. Böyük litosfer tavalarından, yəni bu adların sadaladığımız tavalardan Sakit Okean yalnız okean tipli yer qabığından ibarətdir. Bayaq dedik ki, yer qabığı iki yerə bölünür. Materik tipli, kontinental və okean tipli. Yəni iki qatdan ibarətdir. Çökmə və bazalt, qranit qat yoxdur, o deməkdir. Digərləri isə, yəni Sakit Okeandan başqa digər adların saydıqlarımız həm materik tipli yer qabığından, həm də okean tipli yer qabığından ibarətdir. Burada bir qeyd deyim, bəzən bu test kimi düşür. Sakit Okean litosfer tavasının sahəsi Sakit Okeanın özünün sahəsindən böyükdür. Çünki tava digər əraziləri də əhatə edə bilər. Kiçik litosfer tavaları, məsəl üçün Filippin, Karib, Ərəbistan, Kokos, Naska və s. Yəni Oxot, Juan de Fuc və s. litosfer tavaları var. Kiçik litosfer tavalarından saydıqlarımızdan Ərəbistan materik tipli yer qabığa malikdir. Digərləri isə okean tipli yer qabığına malikdir. Materik tipli və okean tipli yer qabığına malikdir. Baxaq, biz nəyə baxırıq burada? Demək, bir qədər aşağı düşək. Burada şəklə diqqət yetirək. Burada biz litosfer tavalarını görürük. Onların sərhədlərini görürük. Eyni zamanda hansı istiqamətə baxın. Bu işarələr, litosfer tavalarının hansı əraziyə doğru hərəkət etdiyini göstərir. Bunu bir qədər qalınlaşdırsaq, baxın, bu xəttlər isə litosfer tavalarının keçdiyi sərhədlərdir. Bunlar litosfer tavalarının keçdiyi sərhədlərdir. Bu ərazidə, bu hissədə Şimali Amerika litosfer tavası var. Birinci gəlin böyük litosfer tavalarını sayaq. Bura kiçik litosfer tavaları, böyük litosfer tavalarından Cənub Amerika litosfer tavasıdır. Bura Afrika litosfer tavasıdır. Bu ərazi Avrasiya litosfer tavasıdır. Bura Hind, Avustraliya litosfer tavasıdır.
Bura Antarktida litosfer tavasıdır bu ərazi. Bu hissə isə Sakit Okean litosfer tavasıdır. Bura Filippin litosfer tavasıdır. Artıq keçdik biz nəyə? Kiçik litosfer tavalarına. Filippin. Bura Ərəbistan litosfer tavasıdır. Bax bu hissə Ərəbistan litosfer tavası. Bura, yəni Şimali Amerika və Cənubi Amerikanın mərkəzi hissələri. Karib, Sakit Okean hissəsində isə Kokos litosfer tavasıdır. Bu isə Naska litosfer tavasıdır. Məsəl üçün, digər kiçik litosfer tavalarına baxın. Bu hissədə başqa bir litosfer tavası var. Juan de Fuc litosfer tavası. Bu ərazidə Oxot litosfer tavası var və s. Litosfer tavalarının hərəkət istiqamətinə baxsaq, fikir verin. Baxın, bu ərazidə görürsünüz hərəkət eləyir. Hansı ərazi? Yəni şərqə hərəkət eləyir, qərbə hərəkət eləyir və s. Bir şey yadınızda saxlayaq ki, litosfer tavalarının hərəkətinin nəticəsində Sakit Okeanın sahəsi azalır. Bunu yadımızda saxlayaq. Sakit Okeanın sahəsi azalır. İndi baxın, biz üstdəki, yuxarıdakı şəkildə də gördük ki, litosfer tavalar hərəkət edir. Yəni, ya bir-biri ilə toqquşur, yəni gəlir bu litosfer tavası başqa bir litosfer tavası ilə toqquşur, ya da onlar bir-birindən uzaqlaşır, yəni kənarlaşırlar. Okean, indi gəlin baxaq bu toqquşma zonasına və kənarlaşma zonasına. İki okean tipli yer qabığına malik olan litosfer tavasının bir-birindən ayrılma, yəni uzaqlaşma sərhəddinə divergent deyirik. Bunu necə yadımızda saxlaya bilərik? Di 2 deməkdir. 2. Yəni 2 hissəyə bölünür də. Bir hissə deyək ki, bu tərəfə gedir, bir hissə bu tərəfə. 2 divergent zona. Görək ki, divergent zonada nələr baş verir? Birinci növbədə divergent zonada orta okean dağ silsilələri yaranır. Məsəl üçün, Şərqi Sakit Okean silsiləsi, Şimali Atlantika silsiləsi, Cənubi Atlantika silsiləsi və s. Adalar yaranır. O adalar bilirsiniz necə yaranır? Həmən bu yuxarıda adlarını çəkdiyim silsilələr var, okeanın mərkəzi ilə keçən silsilələr. O dağdır, elə bil ki, okeanın ortasında bir dağdır, suyun altında. Bu dağın zirvəsi çıxır suyun üstü hissəsinə. Biz onu aralıdan baxanda ada kimi görürük. Və bunlar ada, divergent zonada yerləşən adalarımızı yaradır. İslandiya, Vozenseniya, Müqəddəs Yelena, Azor, Galapagos, Pasxa, Havay adaları və s. Bir də rift dərələri yaranır. Hansı ki, həmən bu litosfer tavalarının iki hissəyə bölündüyü düz mərkəzi zonası var. Orada yerləşən, kənarlaşma zonası boyu yerləşən o dərin tektonik çata biz nə deyirik? Rift dərəsi deyirik. İndi gəlin biz burada adalara baxaq, bayaq saydığımız adaları indi xəritə ilə işləyək. Görək hansı adaları demişdik. Divergent zonada yerləşən ən böyük adamız İslandiya adasıdır. Eyni adlı ölkədə yerləşir burada İslandiya. Hekla vulkanı var. Paytaxtı Reykjavik şəhəridir. Azor adaları bu hissədə yerləşir. Afrika qitəsinin qərbində Vozenseniya və Müqəddəs Yelena adaları yerləşir. Vozenseniya aşağıda isə ondan bir qədər cənubda Müqəddəs Yelena adaları yerləşir. Havay adaları buradadır. Galapagos adaları Cənubi Amerika materikinin qərbindədir və Galapagos ekvator xətti kəsir. Bunu da yadımızda saxlayaq və cənubi ərazidə isə Sakit Okeanın bu ərazisində isə Pasxa adası yerləşir. Bunlar divergent zonada yerləşən adalarımızdır. İslandiya, Azor, Vozenseniya, Müqəddəs Yelena, Havay, Galapagos və Pasxa adası. İndi gəlin divergent zona buna şəkil vasitəsilə əyani şəkildə də baxaq ki, divergent zonanın nə olduğunu beynimizdə tam qavraya bilək. Baxın, burada iki dənə litosfer tavası burada bölünüb iki yerə. Bu litosfer tavası sol tərəfə gedir. Bu isə sağ tərəfə gedir. Yəni, burada bir sərhəd, divergent zona yaranır. Və yaxud da ki, bu şəkilə baxaq, fikir ver, bu litosfer tavası bu istiqamətə gedir, bu isə belə gedir. Yəni, burada bir çat yaranır, tektonik çat, divergent. Baxın, bu litosferdir, bura. Yer qabığı və üst mantiyanın üst hissəsi, üst mantiya. O, harada hərəkət edir? Astenosferdə hərəkət edir. Litosfer tavalары astenosferin üzərində hərəkət edir. Bunu da xatırlamış olduq. Daha sonra gəlin
keçək konvergent zonaya. Yəni litosfer tavalarının bir-biri ilə toqquşma zonası. Deyir ki, litosfer tavalarının bir-biri ilə toqquşma zonasında nə deyirik? Konvergent zona deyirik. Amma konvergent zona bir qədər fərqli olur. İki formada ola bilər. Baxaq. Əgər iki materik tipli yer qabığına malik olan litosfer tavalarının toqquşma zonası. Yəni materik tipli nə idi? Bax, bir də balaca bir bura şəkil kimi çəkək. Materik tipli yer qabıq deyəndə burada 3 qat olur. 1, 2, 3. Yəni çökmə süxur, qranit və bazalt. Eyni zamanda başqa bir materik tipli yer qabığına malik litosfer tavası çəkək. 1, 2, 3. Bunlar üz-üzə gəlirlər. Yəni bu istiqamətdən gəlir, bu da bu istiqamətdən gəlir, toqquşurlar. Gəlin görək nə baş verir. İlk növbədə belə ərazilərin adına biz kolliziya deyirik. Məsəl üçün Avrasiya, Afrika və Hind-Avstraliya litosfer tavalarının toqquşma zonası var. Hansı ki, burada Alp-Himalay zonası yaranır. Bura kolliziya zonası. Yəni materik tipli tavaların toqquşma zonası. Yəni belə deyək də, iki materik tipli tava toqquşanda sahildə böyük dağlar yaranır. Zəncirvari dağlar yaranır. Bəs toqquşmanın ikinci forması nədir? Toqquşmanın ikinci forması materik tipli yer qabığı və okean tipli yer qabığına malik olan toqquşma zonasıdır ki, məhz bu zonalar adlanır subduksiya zonası. Tutam ki, Sakit Okean litosfer tavası ilə bayaq dedik ki, Sakit Okean okean tipli yer qabığına malikdir. Cənubi Amerika isə materik tipli yer qabığına malikdir. Baxın, bunların toqquşma zonası adlanır subduksiya zonası. Və gəlin görək, subduksiya zonasında nələr formalaşır, nələr yaranır. Birinci növbədə qövsvari adalar yaranır. Məsəl üçün, indi bu yenə baxacağıq xəritədə. Burada adlarına baxaq. Aleut adaları, Kuril, Yapon adaları, Filippin arxipelağı, Zond arxipelağı, Böyük Antil və s. Quruda, yəni sahildə cavan dağlar yaranır. Ant, Kordilyer və s. Və novlar yaranır. Nov nədir? Nov dərin sulu okean çökəkliyidir. Baxın, Filippin novu, dünyanın ən dərin novu, Marian novu, Zond, Peru, Çili və s. artırmaq olar. İndi burada şəkildə subduksiya zonasını göstərməyə çalışmışıq. Baxın, okean tipli yer qabığı ilə materik tipli yer qabığı toqquşur. Materik tipli yer qabığı qalındır, yəni 3 qatdan ibarət. Okean tipli yer qabığı isə 2 qatdan ibarət. Ona görə də okean tipli yer qabığı gömülür materik tipli yer qabığının altına. Və burada nələr baş verir? Dedik ki, dağlar yaranır, novlar yaranır və qövsvari adalar yaranır. Gəlin baxaq görək. Sxematik forması necədir? Baxın, bir-birinə güc gələ bilmirlər sanki. Bu da materik tiplidir. Bu da materik tiplidir. Bunun adı bayaq dedik ki, bu kolliziyadır. Yəni 3 qat bundadır, 3 qat bundadır, eynidir. İndi gəlin biz son olaraq dünya xəritəsində bu adlarını çəkdiyimiz ərazilərin, adaların hansı hissələrdə yerləşdiyinə baxaq. Deməli, subduksiya zonasının adalarına, yəni konvergent zonanın adalarına baxırıq. Baxın, Avrasiya materikinin şərq hissəsində bu ərazilərdə, bura Kuril adaları yerləşir burada. Kuril. Bu yarımada Kamçatka yarımadasıdır, Rusiyaya məxsusdur və bu ərazi Yapon arxipelağıdır. Yapon arxipelağı 4 böyük adadan ibarətdir. Hokkaido, Honshu, Shikoku və Kyushu adası var. Bu ərazi adlanır Filippin arxipelağı. Filippin arxipelağı 2 böyük adadan ibarətdir. Luzon və Mindanao adaları buradadır. Bu ərazilər isə Zond arxipelağı adlanır. Sumatra, Yava, Kalimantan, Sulawesi və sair adalar mövcuddur. Aleut adaları bu ərazidədir. Aleut adaları bu hissədə yerləşir və Şimali və Cənubi Amerikanın mərkəzi hissəsində isə Böyük Antil və Baham adaları var. Sırf ada soruşsa, burada Kuba, Haiti, Yamayka, Porto Rico, Baham adaları, bu adaları misal çəkə bilərik. Gəlin bir də baxaq. Kuril adaları burada, Kuril. Yapon adaları bu hissədə, Filippin adaları burada. Bunun bir dəqiqə rəngini dəyişim.
Başqa rəng eləyək, o formada baxaq gəlin. Dedik ki, Kuril adaları burada, Yapon adaları bu ərazidə, Filippin burada, Zond burada, Böyük Antil və Baham adaları burada, Kuba, Haiti, Yamayka, Porto Rico, Aleut adaları isə buradadır. Baxın, bu saydıqlarımız nədir? Subduksiya zonasında yerləşən adalarımızdır. Yəni konvergent zonada. Yəni materiklərin, daha doğrusu litosfer tavalarının toqquşma zonasında yerləşən adalarımızdır. Bəs divergent zonada yerləşən adalarımız hansı idi? Baxaq. Baxın, bu ərazidə, bax burada, İslandiya adası var. Burada Azor adaları var. Bax burada. Qaydaq qırmızı eləyək bunu ki, rahat görə bilək. Bax burada. Azor adaları. Vozensenia və Müqəddəs Yelena adası buradadır. Vozensenia, Müqəddəs Yelena. Galapagos adaları. Baxın, buradadır. Dedik ki, bayaq onun ekvator xətti kəsir. Pasxa adası buradadır. Havay adaları isə təqribən bu ərazilərdə yerləşir. Bu da bizim divergent, yəni litosfer tavalarının bir-birindən kənarlaşma zonasında yerləşən adalarımızdır. Litosfer tavalarına aid olan dərsimiz bu qədər. Zəhmət olmasa videonu bəyənin, paylaşın. Mümkün qədər şərh yazın ki, video daha çox insana çatsın. Sağ olun, salamat qalın.